Dəyərli millətim, əziz xalqım, əziz izləyicilərim, mən bugün yenə də sizləri salamlayıram və bugün yenə də öz ənənəmə sadiq qalaraq elin gözü tərəzidir prinsipinə əsaslanıb. Ümumilikdə Viladi İskəndərliyə münasibət bildirmək istəyirəm. Əziz izləyicilərim, əziz xalqım, hər birimiz çox yaxşı bilirik ki, Viladi İskəndərli prokurorluq orqanlarından yaratmaz fəaliyyətinə görə xaric olunduqdan sonra bir növ el dilində desək acıq çıxmaq məqsədi ilə hakimiyyətə qarşı, dövlətə qarşı qərəzli mövqə tutdu və istədi ki, hakimiyyətin qazandığı uğurlara gölgə salsın, hakimiyyət xalq birliyin sarsıtmağa nail olsun və bu istiqamətdə sərsəm videolar paylaşmağa başladı və zaman-zaman gördüyümüz kimi bütün bunların sonunda da ən nəhayət hakimiyyət iddiasına düşdü. Hakimiyyət iddiasına düşdü və sərsəm şəkildə də son vaxtlar inqilab çağırışları etməyə başladı. Düzünən onun videolarına, çıxışlarına o qədər də əhəmiyyət vermirdim və o qədər də diqqətlə izləmirdim. Vidadi İskəndərlinin bu qədər düşük bir insan olduğunu heç düşünmürdüm də. Amma onun son videoları bir daha göstərdi ki, bu canlı ünsür öz dünya görüşünə görə, öz etik mədəni səviyyəsinə görə çox-çox aşağı bir adamdır. Əlbəttə ki, hər birimiz görürük ki, o hakimiyyət iddiasındadır və tez-tez də bunu vurğuluyur dolayısıyla və biz hər birimiz çox yaxşı bilirik ki, lider olmaq istəyən, liderliyə can atan insan ilk növbədə öz etik davranışında diqqətli olmalıdır. Lider olmaq istəyən insanın etikə mədəniyyəti çox yüksək olmalıdır. Əlbəttə ki, yəqin ki, izləyənlər görür, Vidadi İskəndərli son günlər Qurban Məmmədova və digər bir neçə nəfərə qarşı öz videolarında qeyri-etik ifadələr işlədir, söyüşlər söyür, etikadan kənar davranışlar sərgiləyir. İndi mən bir şeyə diqqət etmək istəyirəm. Əgər bu insanın mədəniyyət səviyyəsi, tərbiyəsi, düşüncə tərzi bu qədər aşağıdırsa, bu insan bu qədər mədəniyyətsiz biridirsə,
Bu necə? Bu millətə lider ola bilər. Belə bir tərbiyəsiz ünsür. Necə bu xalqın, bu millətin başına keçə bilər? Əgər bu canlı ünsür ən azından uca millətin dediyi xalqına, millətinə, ən azından onu izləyən insanlara belə hörmət qoymayıb, qeyri-etik ifadələr işlədirsə, etikadan kənar söhüşlər söhürsə, bu insanın mədəniyyət səviyyəsi görün nə qədər aşağıdır. Mən kiçik bir haşiyyə çıxmaq istəyirəm. Hər birimiz çox yaxşı bilirik ki, ilk öncə bir şey qeyd edim, bayaq Qurban Məmmədovun adını çəkdim, onu da qeyd edim ki, mənim üçün elə Qurban Məmmədovda, bir də Adı İskəndərdə də eyni səviyyədə olan adamlardır. Amma bir haşiyyə çıxmaq istəyirəm. Hər birimiz çox yaxşı bilirik və görürük ki, bir də Adı İskəndərli və onun kimi şərəfsizlər gecə gündüz durmadan hakimiyyəti tənqid edirlər, möhtərəm cənab prezidentimizi tənqid edirlər, hətta öz videolarında söhüşlər belə söhürlər. Amma hələ bircə nəfər olsun belə deyə bilməz ki, möhtərəm prezidentimiz cənab İlham Əliyevin ağzından bircə kəlmə olsun. Bugünə kimi söhük çıxsın, bircə kəlmə olsun, ya bir daha İskəndərliyə, ya digər onun kimi şərəfsizlərə cavab versin. Fərqi görürsünüz mü? İstər savad baxımından, istər etik mədəniyyət baxımından, istər iradə baxımından, nə bir daha İskəndərli, nə onun kimi şərəfsizlər, möhtərəm prezidentimiz cənab İlham Əliyevlə müqayisə edilə biləcək səviyyədə deyirlər. Onların istər dünya görüşü, istər tərbiyəsi, istər əxlaqı, istər mədəniyyəti möhtərəm prezidentimiz cənab İlham Əliyevdən qat-qat aşağıdır. Mən nə isə özümdən demirəm. Xalqına, millətinə hörmət qoyan kəs YouTube-un verdiyi imkandan istifadə edib pozğun-pozğun ifadələr işlətməz. Küçə söhüşləri söyməz. Görürsünüz mü? Ona görə də bir daha bir şey vurgulamaq istəyirəm ki, bu insanların bir məqsəd var, nə olursa olsun hakimiyyəti ələ keçirmək, nə olursa olsun kresloya yiyələnmək və var dövlətə sahib olmaq. Mən kiçik bir haşiyyə çıxmaq istəyirəm yana. Vidadi İskəndərli kimi bu insür, hətta indi söylədiyi adamları güya ki hakimiyyətə gələcəyi dövr üçün hədələyir. İndi kiçik bir müqayisə aparmaq istəyirəm. Bəs siz, ay şərəfsizlər, durmadan hakimiyyətin ünvanına min cür böhtanlar yağdırırsınız, möhtərəm cənab prezidentimizin ünvanına min cür böhtanlar yağdırırsınız, söhüşlər söhürsünüz. Amma bugün sizə gözün üstə qaşın var deyən yoxdur. Demokratiya bax budur, azadlıq budur. Söz azadlığı budur, siyasi əqidə budur. Görürsünüz mü? İndi demokratik qüvvət, indi demokratik hakimiyyət İlham Əliyev hakimiyyətidir, yoxsa Vidadi İskəndərli kimi şərəfsizlər? Kimsə adi tənqid edirsə, tənqidə belə dözmür, hədələr yağdırır. Bunu ki, mən demirəm. Vidadi İskəndərlinin videoları hər biri buna sübutdur. Ona görə də mən bugün bu videonu paylaşmaq özümə borc bildim və növbəti videolarımda Vidadi İskəndərlinin iki yüzünü daha çox şəkildə ifşa edəcəm. Hələ ki, bu qədər.